Göygöl rayonu ərazisindəki Şadlıq saraylarının birində Ağstafa rayon sakini 1987-ci il təvəllüdlü Nəbiyev xuliqanlıq zəminində döyülərək xəstəxanaya yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilib. Göygöl rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən rayon sakini Cəlilov saxlanılaraq istintaqa təhvil verilib. Hadisənin musiqi sifarişi üstündə baş verməsi məlum olub, faktla bağlı araşdırma aparılır.